Salam əziz şagird və tələbələr, bugünkü dərsimiz faiz, ədədin faizinin tapılmasıdır. İlk öncə baxaq birinci misalımıza. Birinci sualda deyir ki, deməli, 0,43 onluq kəsrinin faizini ifadə edir. Faizini ifadə etmək üçün 0,43'ü vurmalıyam 100%'ə. Və 100%'ə vuranda 2 vergül sağa sürüncəl olar 43%. Və cavab Y bəndir. Birinci sualın cavabı Y. Keçir indi ikinci sual eyni tiplidir. Keçirik üçüncü suala. Üçüncü sualda 86 tam, deməli, %42% bərabərdir. Onluq kəsir şəklində göstərin. Deməli, 86 tam %42-ni bölməliyəm 100-ə. O deyəcək 0 tam 10 mində 8642. Və bu da cavab A bəndə deyəcək. 3-də cavab A. Sonra keçirik 5-ci suala. 5-ci sualda deyir ki, ət bişirildikdə öz çəkisinin 45%-ni itirir. Deməli, 100%-lıq ətdən 45%-i itirsə, bizə neçə faizi qalır? 55% qalır. Və deyir ki, 20 kilogram təzə ətdən neçə kilogram bişmiş ət alınır? Deməli, 100% götürsəm, bundan 55% bişmiş ət alınacaq. Deməli, mən 20 kilogram götürsəm, bundan da x kilogram alınacaq və təbii ki, düz mütənasib basılıdır. Çarpaz vurarıq. 20 vuraq, 55 bölək 100, o da bərabərdir 11 kilogram. Və cavabımız D bəndi. 5-də cavab D bəndi. İndi keçək 7-ci suala. 7-ci sualda görək nə deyir? 240 ədədinin 25%-ni tapın deyir. 240-ı 25%-ə vuraraq. Ədədin faizini soruşanda ədədi faiz göstərən ədədə vurub 100-ə bölmək lazımdır. Bunu belə də yaza bilərəm. 240 vuraq 25% 4-də 1 deməkdir. 4-də 1 kimi yazıb asan yolla da həll edə bilərəm. Cavab atmış, cavab B bəndir. Sonra 9-cu suala nəzər yetirək. 9-cu sualda deyir, balın tərkibində 12% su var. Deməli, 100% balda 12% su var. Və deyir ki, 5 kilogram balın tərkibində 5 kilogramda deməli, x kilogram bal su olar. X də bərabər yenə çarpaz vursaq, 5 vuraq 12 bölək 100. O da bərabərdir 60%, o da bərabərdir 0,6. Və cavabımız B bəndir. 9-da B. 10-cu sualda eyni tiplidir. Keçirik indi 11-ci suala. 11-ci sualda deyir ki, 5-də 2 hissəsi gedildikdən sonra bütün yolun neçə faizi qaldı? Əvvəlcə 5-də 2-si gedibsə, 1-dən 5-də 2 çıxsam, qalacaq 5-də 3. Və bunu da 100%-ə vursam, faizlə taparam ki, 60% qalar. Və cavabımız, deməli, D bəndi. 11-də cavab D. 12 yenə eyni tiplidir. Baxırıq indi 13-cü suala. 13-də deyir ki, yolun 40%-ni getdikdən sonra hansı hissəsi qaldı? 100%-lıq yoldan 40%-ni gedəndə qalır 60%-i. 60%-də nə deməkdir? 60% deməkdir. Bu da ixtisar gedir, qalır 10-da 6, o da ixtisar gedir, 5-də 3. Və cavabımız Y bəndi. İndi baxaq növbəti suallara. Deməli, 13-ə də baxdıq, 14-də eyni tiplidir. Baxaq indi 15-ci suala. 15-ci sualda görək nə deyir? 15-ci sualda deyir ki, plana görə tornacı gündə 400 detal hazırlamalı idi. Deməli, bu 400 detal neçə faizlikdir? 100%-lik bir plandır. Amma bu deyir ki, o planı 110% yerinə yetirdi. Tornacı neçə detal hazırladı? Deməli, 110% yerinə yetiribsə, deməli, bu o x deyək və çarpaz vuraq. X bərabərdir
Deməli 400 vurak 110 bölək 100. O da eləyəcək 440 detal. Deməli 440 detal hazırlamışdır. Dornası neçə detal hazırladı? 440 B bəndi. Məsələn, deseydi neçə detal artıq hazırladı? Onu da 40 detal deyərdi. Çünki 400 nəzərdə tutmuşdu. 440 hazırlayıbsa, deməli 10 40 detal artıq hazırdır. Burada artıq demir, sadəcə deyir tornacı neçə detal hazırdır. Onu da 440 deyirik. Keçirik 16-cı suala baxaq. İnək il ərzində yağlılığı 4% olan 12.500 kg süd vermişdi. Bu miqdarda südün tərkibində neçə kilogram yağ var? Aydınlaşdıraq, 16-ya da baxaq. 16'da deyir ki, inək il ərzində yağlılığı 4%, yəni 100%-dən 4%-i yağdır. İndi deyir ki, 12.500 kilogram süd vermişdi. Bu bizim 100%-lıq göstəricimizdir. Və bu miqdarda südün tərkibində neçə kilogram yağ var? X kilogram yağ olar təbii ki. İndi tapaq. X də bərabərdir. Yenə 12.500-ü vurarıq 4-ə, bölərik 100-ə. Buradan 2 sıfırlar gedər. 2-yə vurun da 250, 500. 500 kilogram yağ olacaqdır. Cavab 500 düz yazdıq da. Aha, 500. Cavab C bəndi. 16 C bəndi. Sonra 17. A ədədi 75-in 24%-i. Deməli, A, burada yazaq da 17-ci sual. Deməli, A ədədi 75-in 24%-dirsə, A bərabərdir. 75-i vuraram 24-ə, bölərəm 100-ə. Bu da 105, deməli, 25-ə gedər 4, 4-də 3 deməkdir. 4-də 3 vuraq 24. Bu da ixtisar gedər 6 qalar, 6 üçün 18. A'mız elədi 18. İndi B'mizi baxaq. B'mizdə də deyir ki, 24-ün 75%-dir. B də bərabərdir. 24-ü vuraram 75-ə, bölərəm 100-ə. Burada da eyni hesablamalar gedəcəkdir və burada da 18 alınacaqdır və A bərabərdir B olacaq. Və B bəndi. 17-də cavab B bəndi. İndi baxaq 18. Məktəbə gətirilən kitabın 34,5% ədəbiyyat, qalanları riyaziyyat kitabıdır. Məktəbə neçə riyaziyyat kitabı gətirilmişdir? 18-ci suala nəzər yetirək. Məktəbə gətirilən 400 kitabın 34,5%. Deməli 100%-dən çıxacağım 34,5%-i. Elə bir buradan hardansa bir küncdən çıxaq. 100-dən 34,5 çıxsaq, burada 5 qalar. 9-dan 4 çıxanda 5, 9-dan 3 çıxanda 6. 65 tam deməli onda 5%. 65 tam onda 5% riyaziyyat kitabıdır. İndi deyir ki, məktəbə neçə riyaziyyat kitabı gətirmişdir? 400-ü vuraraq 65 tam onda 5-ə bölərik 100-ə. 100-dən də bu gedər 4 qalar. 4-ün də 2-yi vuraq. 2-ni də vursaq 131 eləyər. 131. Bunu da 2-yə vuranda 2, 6, 2, 262. 262 A bəndi. 18-də cavab A bəndi. 17-də B bəndi. 15-də B bəndi. Aha. İndi 19. 19 da artıq 18 kimidir. Ona görə həll etmirik. Keçirik növbəti suala. İndi baxaq 20-ci suala. 20-ci suala görə nə deyir? 20-ci sualda deyir A ədədinin 30%-i, yəni 30% vuraq A bərabərdir B ədədinin 45%-dən, yəni 45% vuraq B. Olarsa B bölək 2 A'nı tap deyir. Əvvəlcə A ilə B arasında əlaqə tapmaq üçün 15-i ixtisar edirsəm 2, 15-i ixtisar edirsəm 3 və 2 A bərabərdir nə olar? 3 B. Gətirib bunu burada nəzərə alsam, 3 B-də B, B-lər də ixtisar getsə qalacaq 3-də 1 və cavabımız C bəndi.
Sonra çətirik 21 eyni tiplidir. Çətirik 22-ci suala. 22-ci sualda nə deyir? Bir ədədin 15%-i digərinin 45%-nə bərabərdir. Deyək ki, birinci ədədimiz A olsun. İkinci ədədimiz B olsun. Və bunların cəmi də 256-dır. Cəmi də 256. Deməli, A ədədinin 15%-i, yəni 15% vuraq A bərabərdir digərinin 45%-nə, yəni 45% vuraq B. Bu da 15-ə xısar gedər 1, burada gedər 3, A bərabərdir 3B. Və bizə əlavə məlumat verir ki, A üstü qənət B bərabərdir 256-ya. A'nın yerinə də 3B, üstü qənət B yazsam, eləyəcək 256. 4B də bərabərdir 6 dəfə, 14-də 4, 64. Üzr istəyirəm. 256, 4B bərabərdir 256, B də bərabərdir 64. İndi buradan A'nı neçə tapdıq? A, B'ni tapdıq 64, A'mız onun 3 misli olacaq, 192. 192. İndi görək bizdən nəyə soruşur? Onları tapın deyir. 192 və 64 D bəndi. Sualın cavabı D bəndi. 23 də eyni tiplidir. Baxaq 24-cü suala. 24-cü sualda görək nə deyir? 3 gün ərzində 270 ədəd televizor satılıb. Diaqraması əsasən 2-ci gün neçə ədəd televizor satılmışdır? Cəmi 270 satılıbsa, 30-un üstünə 40 gələrəm, 70, deməli, ikinci günə də deməli, 30% düşür. 30%-in nəyin 30%-i? 270-in 30%-ini taparıq. Yəni, 30-u vurarıq 270-ə, bölərik 100-ə, bunlar xısar gedər, qalar 81. O da cavab, açıq tipli sualdır, cavabımız 81. Baxaq, indi 25 də eyni tiplidir. Baxaq, indi 26, 24-də baxdıq da, aha, indi baxaq, 26, aha, 26-cı sualda görək nə deyir? 26, 26-da deyir ki, A ədədi B-nin 40% olarsa, yəni A bərabərdir 40% vuraq B. A belə B nisbətini tapın. Əvvəlcə buradan belə bir prosesi yerinə yetirək. Bunu 100-də 40 kimi göstərək. Vuraq B. O da bərabərdir 5-də 2 B. Buradan da A-nın B-yə nisbətini yazsaq. B 2-yə vurulmalıdır. A 5-ə. Ona görə də 2-nin 5-ə nisbəti və yaxud da 0,4 kimi də qeyd edə bilərik. Sonra 27 də eyni tiplidir. 28-ə nəzər yetirək. 28-ci sualda deyir ki, ədədi 50 dəfə azaldanda neçə faiz azalır? Məsələn, ədədimiz A olsun. N dəfə azaltdım. A bölək N yazdım. P artım azalma faizi nətər idi? Böyükdən kiçiyi çıxırdıq. Bölürdük əsas hesabımıza, yəni birinci hesaba, əvvəlki ədədə, yəni A-ya. Bu da vururduq 100% və A-lar dixar gedəndən sonra qalırdı 1 çıxaq, 1 bölək N vuraq 100%. İndi mən burada N-i 50 götürsəm, yəni 50 dəfə azaltmaq N bərabərdir, 50 deməkdir. Onda P azalma faizi bərabərdir, deməli 1 çıxaq, 50-də 1 vuraq 100%. Bu da neçə eləyəcək? 50-də 49 vuraq 100%. O da qısa gedəcək, qalacaq 2. 2-ni də 9-a vuranda 98% azalar deyəcək. Sonra 29 da eyni tiplidir. Baxaq indi 30-cu suala. 30-cu sualda sxem veribdir. Sxemdə buğdadan müəyyən itki ilə un, undan müəyyən artım ilə çörək alınması prosesi verilmişdir. Verilənlərdən istifadə edərək neçə kiloqram çörək alındığını tapın. Buğda götürmüşük 300 kiloqram, 20%-ni itirmişik.
320 faizini itirəndə 80 faizi qalır bizə. Ona görə 300'ün 80 faizini tapıb 80'e vurub 100'e bölərəm. O da eləyər 240 kilogram. Təzən bu 240 kilogramın 30 faiz artırarım. Bu 100 faizlik dəyərdirsə, bunu 30 faiz artıran da 130'a vurmalıyam. Bıraq 130 faiz. O da bərabərdir. 240'ı vuraram 130'a, bölərəm 100'ə. O da nə eləyər? Sıfırlar ixtisar gedər. Deməli 24'ü 13'a vuranda. 24'ü 13'a vuraq. 24 vuraq 13. 3 dəfə 4'ün 12. 3 dəfə deməli 2'nin 6, 7, 72. Bir dəfəsi də 24, 2, 11, 3, 312. 312 kilogram. 312 kilogram çörək alınar. İndi baxaq 32-ci suala. 32-ci sualda nə deyir? Deyir, traktorçulardan biri sahənin 30%-ni şumladı. Deməli, birinci traktorçulardan biri. Birinci traktorçu. Traktorçu. Şumladı 30%-ni. Bizə qaldı. Yəni, qaldı. Qaldı neçə faizi? 100%-dən çıxacam. Deməli, 30%-ni qalacaq 70%. İndi deyir ki, qalan sahənin 40% şumlandı. İkinci də 70%-in çıxırıq. 70% vuraq, 40% bölək 100. 100-ə bölməliyik. O da bərabərdir. Deməli, belə deyək də, ikinci traktorçu. Traktorçu. Neçə, hansı hissəsini şumladı deyəndə buranı hesablamalıyıq. Deməli, neçə faiz eləyir? 28 faiz. Və neçə faiz qalır? 70 faizdən çıxarıq. Deməli, 28 faiz. O da bərabərdir. 2 deməli 6'dan da 2, 4, 42 faiz. 42 faizi qaldı. Bu da oldu belə. 42 faiz qaldı. Sahənin neçə faizi şumlanmamış qaldı? 42 faiz. Bunu belə də tapa bilərdik. 100 faizdən çıxardıq. 30 faiz. Üstə gələk 28 faiz. O da bərabərdir 100 faiz. Çıxaq 58 faiz. O da bərabərdir 42 faiz. Eyni proses, eyni gedişatdır. İndi baxaq, 33 də eyni sualdır. Keçək 34-cü suala. 34-cü sualda deyir ki, iki müsbət ədəddən birinin 30%-i digərinin 40%-nə bərabərdir. Yazıram birinci ədəd. Aşağısına yazıram ikinci ədəd. Və deməli, yazıram belə. Deməli, birinci ədədim neçədir? A olsun, ikinci ədədimdə olsun B. Deyir ki, indi iki müsbət ədəddən birinin 30%-i, yəni 30% vuraq A, digərinin 40%-nə bərabərdir. 40% vuraq B. Kiçik ədəd 15 olarsa, elə bir bunu belə də yaza bilərik də, 3A bərabərdir 4B-yə. Kiçik ədədə vurulur böyük ədəd, böyük ədədə vurulur kiçik ədəd. Deməli, kiçik ədəd deyirsə, onda bizə B-ni veribdir 15. B-ni 15 veribsə, 3 vuraq A bərabərdir 4 vuraq 15. 3-dən də 15 ixtisar gedir qalar 5. 4 dəfə 5-ində 20. A-mız da olar 20. Onların fərqinin modulunu tapın. Yəni, böyükdən kiçiyi çıxmaq. A çıxaq, B bərabərdir 20 çıxaq 15, o da bərabərdir 5. Cavabımız 5 olacaq. 34 də bu qayda ilə həll olunacaq. Keçək indi 36-cı suala. 36-cı sualda deyir, A ədədinin 81%-nin üzərinə, yəni 81% vuraq A ədədi üstə gələk. 56 tam 10'da 2 əlavə etdilər. 56 tam 10'da 2. Və deməli, əlavə etdikdə 1100 ədədinin
11 faizi alınır. 11 faiz. Bırak 11 faiz. A ədədini tapın. Deməli 81 faiz bırak A ədədi bərabərdir. Deməli 1100'ü vursaq 100'ə 11'ə bölsək 100'ə 11 bırak 11 alarız ki o da 121 edir. Çıxaq 56 tam 10'da 2. O da bərabərdir. Sonu 8. Sonu 8. Qalır burada 10. 10'dan 6 çıxanda 4. Qalır 11. 11'dan 5 çıxanda 6. 64 tam 10'da 8. Deməli bunu da hər tərəfini 100'ə bölüb 100'ə vursaq 81 vuraq A. O da bərabərdir. Deməli 8'ə bölsək 8'ə bölsək 81 qalar da. Deməli 100'ə vur 100'ə 100'ə bölsək 0'dan 100'ə 81 hər tərəfini 100'ə vursaq 6480. Aha 6480'i də 8 vuraq 81 vuraq 10 kimi yaza bilərik. Səhv eləmirəmsə 81 ilə də 81 qısar gedər. A bərabərdir 80 qalar. A-mız elədir 80. İndi baxaq 37 də eyni tipli sualdır. Baxaq 38-ci suala. 38-ci sualda nə deyir? Deyir ki 12 faizi ilə 2 faizinin fərqi 50 olan ədəd. 12 faizindən çıxaram 2 faizini, taparam 10 faiz. Elə bir indi sualı belə oxuyuram. 10 faizi 50 olan ədəd. 10 faizi 50 olan ədəd. 10 faizi 50 olan ədəd nə deməkdir? Deməli, ədədi vururduq 100'ə, bölürdük faiz göstərən ədədə. Bu da ixtisar gedər, qalar 50. İndi bu 50 ədədinin 50 faizini istəyir. 50'nin vururam 50 faizə. Yəni 50'ni vururam 50'yə, bölürəm 100'ə, o deyir 25. Cavabımız 25. 39 da eyni tipli sualdır. Diqqətinizə görə təşəkkür edirəm.